Ukrayna ordusu Kursk vilayətinin Zvanoye kənd ərazisində Seym çayı üzərindəki daha bir körpünü məhv edib. Bunu Ukrayna Hava Qüvvələri komandanı general-leytenant Nikolay Aleshuk deyib. Bildirib ki, bununla da Rusiya qoşunlarının böyük qrupları praktiki olaraq təchizatdan kəsilib. Telegram kanallarında partlayış anının görüntüləri də yayılıb. Xatırladaq ki, Ukrayna Silahlı Qüvvələri avqustun 6-sında Rusiyanın sərhəddəki müdafiə xəttini yararaq Kursk vilayətinə daxil olub və bəzi yaşayış məntəqələrini nəzarətə götürüb.